Bəli, dəyərli soydaşlar və əziz qardaşlar, hər vaxtınız xeyirli olsun. Sayın Atabəy müəllim, deməli proqramın ilk başında sizlərlə paylaşdığı kimi, bu gün bir neçə müsahibəmiz vardı. Ancaq ilk müsahibəmiz musiqisini dinlədiyimiz həzin musiqiləri ilə bizləri çox uzaqlara, çox dərinlərə aparan Sayın Qalib bəydir. Qalib bəy bildiyiniz kimi Azərbaycanımızın çox görkəmli sənətkarlarından, musiqiçilərindən, bəstəkarlarından birisidir ki, bu gün Avropada yaşayır, Norveçdə yaşayır. Əlbəttə, haçan Norveçə gəldi, onları özündən eşidəcəyik. Ancaq bu eşitdiyiz İskür qrupu ilə birlikdə ki, Qalib bəyin bəstəsidir, Norveçlilər oxumuşdu və demək olar ki, sadəcə Norveç deyir. Bir çox ölkədə, dünyanın bir çox yerində bu musiqi səslənilmiş və neçə dillərdə oxunmuş, Türkiyədə oxunmuş, Azərbaycanımızda oxunmuş ən gözəl mahnılarından birisidir ki, mən həmən artıq sözü qısa kəsib, əlo deyib, salamlayıram Sayın Qalib bəyi, axşamınız xeyir olsun. Salam, salam. Sizi Azərbaycan Səsi Radiosunda Qalib bəy, xoş gördük. Sağ olun, sağ olun. Qalib bəy, həmən mən proqramı başlamadan bir qısa, çox qısa olaraq sizin haqqınızda danışdım. Amma istərdim ki, ilk öncə özünüz bir öz haqqınızda danışasınız. Nə zaman musiqiyə başladınız və hangi yolları keçdiniz bu bəstəkarlıq yoluna qədəm qoydunuz? Buyurun, sizi dinləyək. Amma özür istəyirəm, sizi yaxşı eşitmirəm. Yaxşı eşitmisiniz. İndi səs necə gəlir? Bəli. İndi səs gəlirmi? Ha, biraz düzəldi. Ha. Yaxşı, biraz mən uca danışaram. İlk başda istərdim ki, haçan Avropaya gəldiniz? Avropaya 96-cı ildən mən Norveçlərlə proyekt başladım və əsas mənim fikrim oydu ki, Azərbaycan musiqisini Avropaya tanıdım. Və ona görə də bir proyekt başladıq. Proyektin adı Landa vi kommer fra. Norveç dilində gəldiyimiz yerdə, gəldiyimiz yurt adlanır. Və ondan sonra da mən Azərbaycandan musiqiçiləri dəvət elədim. Brilliant Dadaşova və başqa musiqiçiləri və onlarla bir yerdə gəldik və bu proyekti başladıq və çox gözəl də proyekt alındı. Elə ki, sonra həmin proyekt çox Azərbaycanda, Türkiyədə, Amerikada, İngiltərədə dəfələrlə ifa olundu və çox sevildi. Qalib bəy, musiqiyə nə zaman başladınız? Necə oldu musiqi ilə iç-içə oldunuz? Musiqiyə bütün hamı, uşaqlar həmişə elə uşaq vaxtından oynaya-oynaya hər şey başlayır. Elə də musiqi oldu. Sonra mən məktəbə getdim. Məktəbdə violonçel çalırdım. Ondan sonra da yaxşı çox müəllimim var idi və yavaş-yavaş başladım özüm bəstələməyə musiqiləri və elə də getdi. Sonra da mən Gəncədən yaşayırdım. Sonra Bakıya köçdüm. Bakıda Asif Zeynallı məktəbinə daxil oldum. Xəyyam Mirzəzadənin sinifinə, ondan sonra da konservatoriya Qara sinifinə. Bax, belə. Gözəl. O zaman Qalib bəy, sizin bəstələrinizdən birini birlikdə dinləyək, sonra yenə də sizinlə danışığımıza. Və mən bir əlavə də etmək istəyirəm ki, yəni ki, mənim yadımdadır 17-18 yaşım olanda, mən Bakıya gəldim, bir yaxşı mənim müəllimim var idi. O gətirdi məni Fikrət Əmirovun yanına və mən bunu heç vaxt yadımdan çıxarda bilmərəm. O Fikrət Əmirovun mənə olan qayğısı, məsləhətləri,
heç vaxt nədir, yaddan çıxan deyil və indiyə qədər də o anlar mənim üçün çox belə qiymətli və həmişə yadımda qalır o anlar. Çox gözəl. Qalib bəy, bir mahnı nümrəsi sizin bəstələrinizdən dinləyək, sonra yenə də danışığımıza davam edək. Oldu, sağ ol. Bəli, çox gözəl bir əsər. Qalib bəy, bu əsəriniz haqqında danışırız, adı nədir və... Bu əsər haqqında elə qısa onu deyim ki, bunu kukla teatrı üçün yazmışdıq və Norveç yazıcısı onun mövzusunu yazmışdı. Çox çox da maraqlı alındı. Nədənsə mən izləyirəm indi Azərbaycan televiziyasını. Nəsə görmürəm onu, amma çox çox yaxşı alınmışdı və təəssüflər olsun ki, mən görmürəm indi proqramda onu. Od oğlandı adı onun və burada Norveçdə də onu çox sevirlər, həmin o tamaşanı, kukla tamaşasını. Ya, çox güzel. Maalesef təəssüflər ki, Azərbaycanda olur belə işlər. Qalib bəy, bildiyimiz qədər siz indi 96'dan buyurdunuz bir proje üzərinə Norveçə gəldiniz. Xeyr, mən 96'dan gəlməmişəm, 2002-ci ildən gəlmişəm, amma 96'dan hər il mən bura gəlirdim, mən burada proyektlərim var idi və Norveç musiqiçilərlə işləyirdim və bayaq dediyim kimi ondan sonra da bu dostlarımın vasitəsindən yol açdıq ki, Azərbaycan musiqiçiləri gəlsin bura. Sonra da proyektlər başladıq və indi sözsüz ki, Azərbaycandan musiqiçilər də gəlir, gedir bax bura. Bu işlərin nə qədər çətin olduğunu bir azlıq da biz bilirik və sizi həqiqətən təbrik edirik ki, uzun zaman bir zəhmət çəkib bir yol açdınız da Azərbaycan musiqiçiləri də buraya gəlib və bir işlər görülə Norveç musiqiçiləri ilə birlikdə. Uzun zamandan bəri... Üzr istəyirəm, sizi yaxşı eşitmirəm mən. Bəli, deyirəm ki, sağ olun ki, zəhmət çəkib və bu yolu açdınız. Ta ki, Azərbaycanlı musiqiçilərimiz də oradan gəlib burada Norveçlərlə birlikdə işlədilər və çalışdılar. Gözəl də işlər ortaya çıxdı. Və bildiyimiz kimi, uzun zamandan bəri siz Norveçli musiqiçilərlə çalışırsınız. Türkiyə səfərləri zadız oldu. Uzaqdan uzağa təqib edirdim, eşidirdim. Bu projələr haqqında
bizə danışasınız ki, yeni işler nə vardı? Çünkü geçen illərdə mən yadıma gələn bir neçə dəfə siz Türkiyəyə səfəriniz oldu Norveçlilərlə birlikdə. Türkiye'de de proyektimiz var idi ve indi de devam edilir proyektimiz, hala başa çatmayıbdı. Ondan başka Norveç'in özünde de proyektler var. Ondan sonra burada benim musiqilerimi fortepiano için çap edirlər ve siz indi bugün səsləndirdiyiniz musiqilərdən belə təsəvvür yaranar ki, tək ki, mən mahnı yazıram ya da kukla teatrı üçün yazıram, amma siz bildiyiniz kimi mən simfonik orkestr üçün, sonra kino üçün, teatr üçün yazdığım musiqilər var. Təəssüflər ki, mənim əlimdə onların hamısı yox idi, bir neçə nümrələr var idi. İnşallah ki, gələcəkdə o biri nümrələri də, böyük əsərləri də radiomuzdan imkan vardı, yayacağız. Qalib bəy, bilirik ki, yaradıcı insanlar yazdıqları bütün əsərləri öz evlatları kimi bilirlər. Heç bir fərq qoymazlar. Ancaq ki, nə də bəzi əsərlər vardır ki, bəstəkarın, yaradanın özünün də çox belə içinə hopar, çox sevər. Sizin ən çox sevdiyiniz əsərlərinizdən biri hangisi ola bilir? Aralarında düzdür, sevdiyim də var, amma düzün desəm, ən sevdiyim hələ yazmadığım əsərdir. Çok güzel, çok güzel. Ümid edirəm ki, elə hər bir yazıçının, hər bir bəstəkarın arzusu odur ki, elə o Simurq quşunu nədir, göydə tutsun, nə bilmirəm. Siz məni anlayırsınız nə demək istəyirəm. Yəni ki, hamımız o arzu ilə yaşayırıq, o arzu ilə də bu dünyadan köçürük. Nə gözəl. O zaman hələ yazmadığınız əsərsə bir başqa bir musiqi nümrəsi eşidək ki, nə də davam edək danışmağa. Oldu, sağ ol. Çok güzel bir
əsər. Qalib bəy, bu əsərində haqqında bir danışasınız. Bu əsər də elə həmin o kukla teatrındandır, o doğulandandır. Bunu da Yaşar Mirzəyev, Yaşar Mirzəyev gözəl musiqiçidir, elə bütün ailələri onlar ifa edirlər. Və orada çox maraqlıdır ki, o deyir, lazımdır bir qəhrəman sındırsın bu tilsimləri. Elə yəqin ki, indiki vaxtda da elə bir qəhrəman lazımdır ki, bu tilsimlərin bütün hamısını sındırsın. Elə o, nə deyim? Əlbəttə, elə məncə əsərlər bir çox zaman elə özləri qəhrəmandır. O əsərlər bir gün sındıracaqdır tilsimləri. Görək. Bu dünyanın, dünya elə qurulub ki, elə bütün bu dünyaya gələnlər elə fikirləşir ki, qəhrəman gəlib sındıracaq. Amma o qəhrəmanı gözləri hələ gəlmir. Bəli, bəli. Hörmətli Qalib bəy, musiqilərinizdə bir hüzün var. Səbəbi nədir? Onu bilmirəm, onu mən deyə bilmərəm. Onu yəqin siz dinləyicilər deyər. O yəqin mənim xarakterimdən asılıdır. İndi içimdən nə gəlir, odur. Yəni, sizdə bir hüzün mü vardı, musiqilərizə də daşınır bu? Bilmirəm, onu mən çətindir izah edəmək. Əlbəttə, qurbət özü başdan başa bir hüzün verir insanın içinə. Sözsüz, harada olsa, dünyanın hansı başında olsaq, biz Azərbaycanlı kimi qalırıq, Azərbaycanı həmişə düşürük, nədir? Bir musiqiçi kimi həmişə də elə Azərbaycan musiqisi mənim içimdədir. Azərbaycansız nə cür biz yaşaya bilərik. Amma o biri tərəfdən də mən belə fikirləşirəm ki, elə bütün bu dünya nədir, bizim vətənimizdir. Və əsas, yəni ki, əsas mənim üçün odur ki, bir Azərbaycanlı kimi dünyanın hası başında, harasında olursan, ol Azərbaycanlı kimi özünün, yəni ki, mədəniyyətini, özünün hərəkətindən, özünün işlərindən göstər ki, Azərbaycan budur. Yəni ki, çalış Azərbaycanın nədir, o həmişə olan yüksək mədəniyyətini bacardığın qədər, yəni ki, göstərəsən. Və belə. Çox gözəl. Qalib bəy, yazdığınız musiqilərdə tam olaraq içinizdə olan duyğuları, duyğular əsərlərinizdə əksini tapıb mı? Yoxsa bəzi şeylər gizli qalır? Mən sizi yaxşı eşitmirəm. Yazdıqlarınız əsərlərdə içinizdə olan o duyğular əsərdə tam əksini tapa bilirmi? Yox, tam özünüz də yazıçısınız, özünüz bilirsiniz ki, o tam heç vaxt olmur, amma hərdən birdən elə fikirləşirsən ki, hə, həmin nədir, istədiyim musiqini yazdım, yoxsa yox, elə şey yoxdur. Yəni ki, bugün yazdın, sabah fikirləşirsən ki, tamam başqasını yazmalısan, yəni ki, istədiyinə 100% nail olmursan. Heç kimdə, heç nə Mozart, nə Beethoven, nə Üzeyir Hacıbəyev 100% istədiyinə nail olmayıbdır. O böyük bəstəkarlar. Yəni ki, proses eynidir. Böyüklər də, kiçiklərdə də, böyüklərdə də, kiçiklərdə proses eynidir. O zaman biz bir musiqi dinləyək görək, dinləyicilərimiz nə deyir? Xahiş edim, dinləyiciləri yormuyum mən musiqilərim. Yorulmazla, dinləyicilər, sizin inanın ki, sadəcə Facebook səhifəsində paylaşdığımız mahnıları necə maraqla dinləyirlər. Birlikdə dinləyək.
Öyle. Mehmet Rıza. Buyurun, buyurun. Buyurun Bu Ömer Bey. nömre, bu musikide demeli oğlanla kız sevişir, yani sevir birbirini yani tapandan sonra div de bütün ağaçları tilsimleyip ağaçlar hamısı kuruyor. Bunlar birbirinden görüşende o kurumuş ağaçlar başlayır hamısı gül çiçek açmaya. Ne güzel. Bak hemen musiki o fonda fon kimi gelir o musiki. Çok güzel. Böyle. Çok güzel. Elbette indi programın devamında iki nümrədə sizin musiqilərdən verəcəyiz. Birisi mənim dünyamda, bilmirəm, bəlkə də yanlış deyirəm. Tam belə bir sufi bir halı vardı o musiqinin. Nazlı Dilbər adında. Çok beğendiğim bir mahnılardan birisidir. Onu Çok da sağ olun, çok sağ olun. Ben de size çok minnettarım ve yaxşı ki sizi kimi dost tapmışam ve sizi özünüz güzel musiqiçisiniz ve güman edirəm ki, yani ki onsuz da biz danışmışıq ki, Elbette. gelecekte biz birlikte nəsə eləməliyik, yani ki İnşallah. hasta bir proyektler eləməliyik. İnşallah. Allah koysa. Ve Galip Bey, ben bir soru da sizden soracağım, daha sizi yormayayım. Yo yo siz yormuşsunuz. Sağ olun. Ta da ben Galip size sağ ol Bey. deyirəm. Galip Bey musiqini nece tarifliyir? Nece tarifleyir? Bəli, musiqi sizin dünyada nedir? Tarifleyir. Yani nətər deyim. Tərifləyir deyəndə o elə təbii bir hissdir ki, tərifləyir, yani ki uşaq anasını nə cür sevir, o ondan soracağında ya da sor deyirlər ki, çox çətin sualdır, ona görə ki uşaqdan soracağında atanı sevirsən yoxsa ananı sevirsən, hansını çox sevirsən. Heç söz tapmır desin, hansının adını çəksə o birisi başa düşür ki, o birisinin adı yaddan çıkıyor. Yani ki bu bile büyük bir dünyadır. Yani ki bunun çetindir ona bir soru. Tarif deyende buna bir profesyonel kimi bakanda sen başa düşürsen ki bu yani ki zövqlə quruluqdur. Yoxsa zövq yoxdur. Yani ki müxtəlif səviyyədə olur. Özünüz yaxşı bilirsiniz ki əsərlər müxtəlif səviyyədə olur və sən başa düşürsən ki bunu yazan kimdir? Yani ki hansı səviyyədə olan insandır. Bax belə. Çok güzel. Sağ olun. Bəs bir musiqi nümrəsi də teşhis masadan istəyirik ki, Qalib bəyin bir musiqilərindən birisini də dinləyək. Sağ olun. Heyran sana, sana gözlerim.
Mehmet Bey. Buyurun. İndi mən bir de o fikre qayıtmaq istəyirəm. Dediniz hansı musiqi bəyənirəm. Yani ki, mən onu demək istəyirəm ki, hər bir bəstəkar olsun, yazıcı olsun, rəssam olsun, mənim təsəvvürümdə onun, yani ki, onun əsas meyyar o çıxdığı torpaq, çıxdığı mədəniyyət, yəni o özünü göstərməlidir. Çünki indi musiqidə cürbəcür cəryanlar var neçə illərdir. Yəni ki, dodikafoniyada yazırlar, müxtəlif stillərdə yazırlar musiqi. Mənim fikrimdə odur ki, Azərbaycanlısansa sənin musiqində Azərbaycan nəfəsi olmalıdır. O yoxdursa, mən o musiqini başa düşmürəm. Yəni ki, mənim dostlarım var, elə musiqi yazırlar, düzdür. Mən bir sənətkar kimi onlara qiymət verirəm. Yəni ki, yüksək səviyyəli sənətkarlar var. Amma mənim şəxsən özümün zövqüm, özümün istəyim odur ki, hər bir yaradıcı öz torpağının, öz yəni ki, mədəniyyətinin daşıyıcısı olsun. Bax belə. Çox gözəl, çox gözəl. Təşəkkürlər Sayın Qalib bəy. Bu axşam radiomuza rəng qatdınız.